Hörməz ve değerli talebeler, 13 oktyabr 2024-cü il tarixində Master nömrə 1 tədris mərkəzində keçirilmiş mövzu sınaq 1 imtahanının Rus dili fənni üzrə suallarının izahını sizə mən Reyhan müəllimə təqdim edeceğim. Bildiğiniz kimi xarici dildə ilk öncə dinləmə mətni olur. Burada dinləmə mətninin suallarıdır və 5 sualdan ibarət olur. İlk öncə dinləməyə qulaq asaq. Onun məzmunu ilə tanış olaq, həm Rus versiyasına qulaq asaq, həm Azərbaycan dilində tanış olaq. Ondan sonra sizinlə suallara baxıb onların cavablarını dəqiqləşdirərik. Buyurun dinleyin. Прослушайте текст и выполните задание с 1 по 5. Что такое легкая музыка и что такое серьезная? Это в самом деле далеко не простой вопрос. Но все же попытаемся на него ответить. Мы знаем, что музыка, литература и все другие виды искусства неотделимы от жизни человека и являются важной ее частью. Поэтому в искусстве отражается все, абсолютно все, чем живет человек. И не только один человек, а целые народы и даже все человечество. А из чего состоит человеческая жизнь? Что в ней главное, серьезное или легкое? Ну, конечно, серьезное. Неустанный труд, увлеченные занятия, большие мысли и глубокие чувства, верная дружба и чистая любовь, большая радость и такие же большие печали, события, вторгающиеся в жизнь человека, и события, потрясающие весь земной шар. Все это служит источником серьезного искусства, становится его содержанием, его смыслом. Но ведь есть в жизни человека и другая сторона. Есть в ней улыбка и смех, шутка и веселье, отдых и развлечения. Есть желание потанцевать, побаловаться, почувствовать себя свободным. Вот тут-то и возникает легкое искусство. Юмористические рисунки и карикатуры, забавные рассказы и веселые стихи. Развлекательные пьесы, кинофильмы, эстрадные представления. Возникает тут и легкая музыка. Ни одно другое искусство не занимает такого большого места в развлечениях человека, так настойчиво не вторгается в его свободное время, как музыка. Музыка оказывается нашим незаменимым другом, когда мы хотим развлечься после утомивших нас дел или погрустить, когда нам печально. Музыка выражает и создает определенное настроение. Оно может быть легким и тяжелым. И поэтому музыка может быть тихой и громкой, медленной и быстрой, грустной и веселой, спокойной и тревожной. Но во всех случаях жизни музыка безраздельно господствует над всеми другими искусствами. Dinleme mətninə qulaq astıq uşaqlar. Gəlin indi ümumiyyətlə bu mətndə nədən söhbət getdi? Onunla tanış olaq. Deməli burada musiqidən gedir söhbət. Deyir ki, yüngül musiqi buradakı lokal musiqi, yəni çox elə ağır təsir bağışlamayan anlamdadır. Və ciddi musiqi nədir? Bu deyir ki, çox da elə sadə bir sual deyil. Amma gəlin biz ona cevap verək. Biz bilirik ki, musiqi, ədəbiyyat və incəsənətin bütün növləri insan həyatının ayrılmaz bir hissəsidir və onun vacib bir hissəsidir. İnsan həyatından ayrılmazdır və onun vacib bir hissəsidir. Buna görə də incəsənətdə hər şey əks olunur. Ümumiyyətlə hər şey insan nə ilə yaşayır və nəinki tək insan, bütün xalqlar və hətta insanlıq. Bəs deyir insan həyatı nədən ibarətdir? Burada deyir qlavna etə başlıca əsas. Yəni başlıca olan nədir? Ciddilik yoxsa belə deyək asanlıq mənasında burada yüngüllük. Ümumiyyətlə lökki sözü həm asan kimi gedir, həm yüngül mənasında işlənir. Əlbəttə ki deyir ciddilik. Yorulmaz əmək, İnsanı özünə cəlb edən məşğələlər, böyük düşüncələr, dərin hisslər, sadiq dostluq və təmiz sevgi. Böyük sevinç və eləcə də böyük kədərlər, hadisələr, yəni insan həyatına daxil olan, darqayışı isə bu daxil olan deməkdir. Və hadisələr bütün yer kürəsini təlatümə gətirən, potrisayışı. Yəni burada əstirən, təlatümə gətirən mənasında işlənir. Bütün bunlar deyir ciddi incəsənətin mənbəyidir. İstoşnik etən mənbə. Düzdür, bəzi məqamlarda bunu bulaq kimi də işlənə bilərik. Deməli, bu deyir ciddi incəsənətin mənbəyidir. Onun
bütün məzmununu, onun bütün əsasını təşkil edir. Smısl da burada bütün mənasını anlamında işlenir. Ama deyir, insan hayatında axı diğer bir taraf da var. Orada təbəssüm, gülüş, zarafat, şənlik, istirahat ve eğlence, rəqs etmək istəyi. Balıqsa bu elə bil ki, nəsə belə yüngül formada dərinlik etmək, belə bir anlamda şıltaqlıq etmək, özünü azad, sərbəst hiss etmək. Ve deyir, bak burada onda asan, yüngül, incəsənət yaranır. Bu yüngül incəsənət nədir? Yumoristik şəkillər ve karikaturalar, zabavnaya raskazı, bu biraz maraqlının belə deyək də, zarafat yana tərəfi, daha çox əyləncəli anlamda gedir. Əyləncəli hekayələr ve şən şiirlər, maraqlı piyeslər, kino filmlər, estrada tamaşaları. Predstavleniyə də həm tamaşa kimi gedir, həm göstəri kimi. Düzdür, bəzi hallarda təsəvvür kimi də gedir, amma burada tamaşa anlamında işlənir. Ve burada da deyir, həmin bu yüngül, asan musiqi peyda olur, yaranır. Heç bir başqa incəsənət bu qədər böyük yer, yəni insanın əyləncələrində bu qədər böyük yer tutmur. Belə inadla onun boş vaxtına daxil olmur. Necə ki, musiqi. Yəni musiqi kimi heç bir başqa bir incəsənət insanın həyatına təsir eləmir. Musiqi bizim əvəz olunmaz dostumuzdur. Bizim minimi əvəz olunmazdır. Nə vaxt ki biz bizi yoran işlərdən uzaqlaşaraq əylənmək istəyirik və yaxud kədərlənmək istəyirik, nə vaxt ki bizə kədərlidir. Bu zaman elə bil ki, bu musiqi bizim əvəz olunmaz dostumuza çevrilir. Musiqi müəyyən bir əhval-ruhiyyə yaradır və o ağır və yüngül və ağır ola bilər. Buna görə də musiqi sakit və uca, yəni yüksək tonlu, aramla səslənən və yaxud sürətlə səslənən, kədərli və yaxud şən, sakit və yaxud həyəcanlı ola bilər. Amma deyir, həyatın bütün məqamlarında, belə deyək, musiqi bütün başqa incəsənətlər üzərində belə üstünlük təşkil edir. Gospodствовать, yəni hamısından yuxarıda üstədir. Bizim dinləmə mətnimizin, belə deyək, məzmunu Azərbaycan dilində bu formadaydı, yəni bununla danışırdı. Gəlin indi suallarla tanış olaq, baxaq görək suallar nə formada bizə verilib və bizdən nələr tələb olunur. Birinci sualda ukažite nevěrné tvrzení, yəni düzgün olmayan bir fikri bizden istəyir. Burada elə bir variant götürəcəyim ki, ya o mətndə ümumiyyətlə səslənməyib, ya da ki mətndə bizə onu başqa cür veriblər. A variantında deyir ki, muzika nezaminimi drug çevarika. Bunu biz mətndə gördük. Axırıncı abzaslardaydı. Baxın, hələ buradadır. Sonra B variantında muzika может быть легкой и серьезной. Bütün mətn demək olar ki, bundan danışdım. S'de muzika deyir, niye sızdayot nastrayeni? Ama burada metinde var idi ki, o sızdayot определенное nastrayeni. Ve görürsünüz, yani müeyyen bir ehval ruhiye yaradır bizde. Yani burada cevap olarak, belə deyək, biz S variantını götürəcəyik. Который неверный у нас обозначается, yani неверно olan kimi. D variantında, ama bir o birilere de baxaq ki, bir dəqiqləşdirək. Является одним из видов искусства, bu var idi mətində. Bir de важная часть досуга человека, yani досуг boş vaxtdır, yani insanın boş vaxtının en vacib bir hissəsidir. Deməli, mətində baxın, yine deyirəm, orada sızdayotdur, burada ne sızdayot, hələ bu inkar edir. Düzgün cevap kimi, yani неверно утверждение kimi S variantını götürəcəyik. Baxırıq ikinci suala. Deyir ki, hansı söz birləşməsində prime značение var. Yəni, həqiqi mənada işlənib sifət. Başı piçəlib, büyük kədərlər. Bu mecazi mənadır. Çünki biz o kədərin böyüklüyünü gözlə görmədik. Tijolə nastrayenie, nastrayenie əhval-ruhiyyədir. Onun ağırlığını da hiss eləmədik. Yəni, mecazidir. Lükka muzika, lükki dediyimiz kimi yüngüldür. Musiqini də tərəziyə qoyub çəkisini çəkmədik ki, yüngüllüyünü görək. Deməli, bu da
Pelinos'undur, mecazidir. Globoki chusta, globoki derin demektir. Derin hisler, bu da mecazi manadadır. Çünkü hislerin derinliğini de görmedik. Çalışın ümumiyyətlə, hakiki ve mecazilerde bu inceliklere dikkat getirirsiniz. Y variantında da gromka, muzika ve biz bu musiqinin yüksek sedalarını işitə bilərik. Ona göre de gromka, muzika Y variantı burada primum značeniye istifadə olunub ve düzgün cevabımız da iyi olacak. Baxırıq, üçüncü suala da polnitik predilajın cümlelerini tamamlayın. Muzika выражает и создает определенное настроение ve gelin aktaraq onu metnimizde göre hansı hissedeydi. Bakın buradadır. Muzika выражает и создает определенное настроение, а оно может быть легким и тяжелым. Bakın göre bu hansı variantdaydı? Ve bu da V variantındadır gördüğünüz gibi. Demek ki, üçüncü sualda düzgün cevap olacak V variantı. Cümleni tamamlamakla, eğer dinlemede dikkatle kulak astınızsa, bu V variantındaki bu hisse bu cümlenin devamıdır. Bakırıq dördüncü suala. Na kakoy vapros možno nayti atvet v tekste? Hansı suala, burada bizde 5 tane sual verilib. Bu suallardan hansına metinde cevap var? Yani eğer bu suala biz o metinde cevap, yani dinleme metinde cevap tapabiliriksə, demeli o variantı götürecek. Ama ona cevap tapabilmesek biz o variantı götürmürük. Mesela A variantında deyir ki, v kakoy vremya sutok nujno slushit muziku? Sutkadaki bilirsiniz de nedir? Sutkanın deyir hansı zamanında musiqiye kulak asmaq lazımdır. Ümumiyyətlə bu haqda mətndə danışılmadı. Deməli, əgər danışılmayıbsa bu suala da cavab yoxdur mətndə. V variantında deyir ki, что нужно сделать, когда хочешь слушать музыку? Musiqiye kulak asmaq istəyəndə nə etmək lazımdır? Yəni bu haqda da mətndə danışılmadı. V variantını da götürə bilmirik. S-də bir что в жизни человека главное? Bakın burada söhbət getdi. Что в ней главное, серьезное или легкое? Ve dalıcan da der, ну, конечно, серьезное. Yani hardasa bu sualın cevabını metinde tapabiliriz. Ona göre burada biz sizinle S variantını bir işarəliyək. Her ihtimalle D ile Y'ye de baxaq. Görək tam dəqiqləşdirək ki, düzgün cevabımız S'dir. Yoxsa belki orada bize çaşdıran bir məqam var. D variantına bakaq. Почему нельзя слушать классическую музыку? Ümumiyyətlə, gəlin belə deyək. Bu haqda da söhbət getmədi mətində. Ve Y'de куда можно пойти, чтобы остаться наедине с собой? Bunun hakkında da söhbət getmədi mətndə. Deməli, hələ düşündüyümüz kimi düzgün cavabımız nə olacaq? S variantı. Baxırıq 5-ci suala. 5-ci də deyir, какой может быть музыка? Yəni, musiqi necə ola bilər? Əgər xatırlayırsınızsa, sonda bir-bir elə bir ki, bunlar sadalandı. Və gəlin baxaq görək. Digərləri bir balaca burada fərqli yazıla bilər. Baxaq görək hansıları bizi sadaladılar burada. Deməli, muzika может быть, baxın burada da, tixoy, gromkoy, medlennoy, bystroy, grusnoy, vesoloy, spokoynoy, trivojnoy. Görək bu, belə deyək, dörd cütlükdən hansı variantda, heç olmasa üçü mü, dördü mü, indi üç yazılıb burada, üçü səslənib. Məsələn, baxın burada tixoy, gromkoy var, amma slıçaynoy, piçaynoy orada istifadə olunmadı. Aslında V de düzgün cevap çünkü her üç orada seslendi. Her ihtimala yine de bayağı dediğim kimi gelin o biri varyantlara da bakak ki bu beyni ben işareleyebilirim alınmış. Beyni böyle bir işareleyeyim sizin için. Gelin aşağıdakilere bakın. Mesela burada zabavna visi olayı yazılıb. Bu da orada yok idi. Çitrimitinli de yok idi. Medlenli, bystry var idi, ama zabavlı, veselli yok idi, duşevli de yok idi. Sonra burada mesela slučajne, понятne böyle bir formada orada yok idi, çistý, radosny bu da yok idi. Demek burada düzgün cevabımız ne olacak uşaqlar? B variantı. Gelin bir daha cevapları dəqiqləşdirək. Birinci sualda düzgün cevabımız S variantı. S variantı olacak. İkinci sualda düzgün cevabımız Y variantı olacak. Biraz işareler yaxşı alınmır, özürlü sayın. Üçüncü sualda düzgün cevabımız B variantı olacak.
Dördüncü sualda düzgün cevabımız S varyantı olacak ve beşinci sualda da düzgün cevabımız ne olacak? B varyantı olacak. Bu bizim dinleme metnimiz idi ve harici dilde ümumiyyətlə dinleme metninden sonra iki dene okuyup anlama metni olur. Ve bu okuyup anlama metinlerinin her birinde de beş sual var. Bu beş sual bize hansı formada verilip gelin birinci onlarla sizi tanış edin. Ondan sonra metinlere bakalım. Bakın burada birinci metin altıncı, onuncu sualları ehate edir. İkinci metnimiz ise 11. 15. sualları ehate edir. Her ikisinde birinci metinde 6. sual, ikinci metinde ise bakın 11. suala fikir verin. 11. sual. Görürsünüz 4 mülahizeden ibarettir. Ve her bir mülahize Virna Nivirna olarak ikili cevapla bize verilip ve biz bunları metne uygun olarak bakın saglasna tekstu bu fikrin düz yoksa yanlış olduğunu dakikleştirdik ve eğer bu altıncı sualda her dört mülahizeye düzgün cevap verirseniz bu eyniyle 11. sualda da olacak. Her dördüne düzgün cevap verirseniz bu size bir bal verecek. Eğer siz bu mülahizelerin üçüne düzgün cevap verirseniz burada bir yanılma şansınız var. Birine yanlış cevap verirseniz bu size 0,5 bal verecek. Hem 6. sual hem 11. sual. Ama eğer ikisine sef cevap verirseniz bu size artık hiçbir bal vermeyecek. 7. 8. ve 9. suallar bunlar varyantlı sualdı. İkinci metinde de bu 12. 13. ve 14. suallara aittir. Variyatlı sualdır. Her biri bir balla kıymetlendirilir. Birinci metindeki 10. sual ve ikinci metindeki 15. sual ise fikir verdiğiniz gibi görürsünüz açık formada bize verilip ve açık formada verildiği için de biz artık burada varyantla yok bu nümrelerini kaydelemiş olacağız. Ama burada eğer siz birini yanlış yazsanız artık mı eski mi fark gelemir. Bu size hiçbir bal vermeyecek. Hangisini düzgün yazmalısınız açık suallarda? Yani bu mülahizelerde yanılma şansınız var ama açık suallarda yanılma şansınız yoktur. Bu suallar hakkında izahıydı. Yani nelere fikir vereceksiniz? Şimdi gelin metinle tanış olalım. Demeli, Abşeron получил мировую известность не только как курортная зона, но и как историко-архитектурный центр Азербайджана. Здесь сохранилось большое количество уникальных исторических памятников, среди них и храм огнепоклонников Атешкек. Он расположен примерно в 20 километрах от Баку в одном из древних поселений Абшерона в поселке Сураханы. Атешкек – древнее сооружение, связанное с культом огня. Deməli, burada söhbət nədən gedir? Deyir ki, Abşeron, yəni dünyaca yalnız kurort zonası kimi tanınmır, həm də Azərbaycanın tarixi mimarlıq mərkəzi kimi tanınır. Burada deyir, böyük sayda unikal tarixi abidələr var. Onların içində Ateşgah məbədi də var, ateşpərəstlərin Ateşgah məbədi də var. O təxminən Bakıdan 20 kilometr məsafədə Abşeronun qədim yaşayış yerlərindən olan Suraxanı qəsəbəsində yerləşir. Ateşkən qədim bir tikilidir. Belə deyək də atəşpərəstlik ilə əlaqəli olan. Xram был построен на месте вечных неугасимых огней, горящих в местах выхода природного газа. Огонь этот считался священным, и к нему для поклонения шли люди из разных стран. Для них вокруг храма строились помещения, где они могли остановиться и помолиться. İkinci abzası bir tercüme eliye. Deyir ki, храм, мәбәд, әбәди сөнмәйән алуфларын yerinde tikilmişti. Hansı ki, təbii qazların çıxması nəticəsində baş verirdi. Bu atəş müqəddəs hesab olunurdu. Ona görə də müxtəlif ölkələrdən ona ibadət etmək üçün insanlar gəlirdilər.
Onlar üçün bir məbədin ətrafında bu mişin yerler tikilirdi. Hardaki onlar qalıb ibadet edə biləydilər. Арабские завоеватели уничтожили находящиеся на территории Азербайджана все культовые сооружения, в том числе и Атешгяд. Новый храм был построен в XVIII веке на месте старого. Завоеватель Эребирке был Азербайджан дилинде бу бизде олачак. Düzünü deyim ki, Azərbaycanca bu sözün dəqiq tərcüməsini deyə bilməyəcəyəm. Yəni, Zaxvaçkidən gəlib bu Azərbaycan ərazisini tutan ərəblər, Azərbaycanın ərazisində olan bütün bu kultivasiya rujini, yəni dinlə məbədlərin hamısını elə bir ki, məhv etdilər. Bunların içində ateşgah da var idi. Yeni məbəd 18-ci əsrdə köhnənin yerində tikilib. Ateşgah всегда привлекал внимание путешественников, вызывал живой интерес у известных писателей, художников, ученых. Ateşgah həmişə səyyahların diqqətini cəlb edirdi. Tanınmış yazıçıların, rəssamların və alimlərin canlı marağına səbəb olurdu. Здесь побывали французский писатель Александр Дюма отец, русский ученый-химик Дмитрий Менделеев, композитор Петр Чайковский. Burada Fransız yazıcısı Alexander Dumas ata, Rus alim kimyaçı Dmitri Mendeleyev ve bestekar Petr Çaykovski oldular. В 1998 году Ateşgah был представлен в UNESCO для внесения в список объектов всемирного наследия. Yani 98. yılda UNESCO'nun bu dünya irsi siyahısına dahil olundu. Указом президента Азербайджана от 19 декабря 2007 года Ateşgah был объявлен государственным историко-архитектурным заповедником. Ve prezidentin fermanına göre 2007 yıl 19 oktyabr fermanı esasında Ateşgah dövlət tarix mimarlıq qoruğu elan olunub. 26 апреля 2015 года в храме Ateşgah состоялась церемония зажжения огня первых европейских игр. 2015-ci il 20 aprel tarixində ilk Avropa oyunları seremoniyası seremoniyası təşkil olunmuşdu. Elə bilin ki, o ateşgahdan həmin o alov götürülmüşdü. Baxaq indi sizinlə həmin bu 6-cı suala mülahizələrə. 6.1-də deyir ki, ateşgah soruşun проживавший в Баку индусской общины, относящейся к касте сикхов. Ümumiyyətlə orada bu индус общинасından mətndə söhbət getmədi. Və əgər mətndə bu haqda söhbət getmirsə, deməli bu mətndə yoxdur. Və mətndə də yoxdursa, biz bunu неверно cavabı kimi götürürük. Ona görə 6-1 olacaq неверно. 6.2'ye bakırıq. Naiboliya ranniya pastroyka храма Ateşgah относится к 1713 году. Ve deyir ki, ilk tikilisi bu Ateşgah məbədinin 1713-cü ilə aiddir. Ümumiyyətlə, uşaqlar, əgər mətnlərdə illər, tarixlər, məsələn, rəqəmlər varsa, əslində bu biraz bizim üçün çox rahat bir formadır. Çünki heç onda mətni oxumaya da, o hissəni oxumaya da bilərsiniz. Məsələn, burada yazılıb 1713. Baxın, mətnə baxsanız, ümumiyyətlə burada 1713-cü illə əlaqəni heç nə verilməyib. Deməli, elə mexaniki çox rahatlıqla biz bunu nə götürürük? Niverna cavabını götürürük. 6-3'e bakarız. Deyir ki, над входным порталом устроена традиционно на обширном гостевая комната в Балахане. Ümumiyyətlə, bundan da mətndə danışılmadı. Ve metinde yine de eğer bu hakta söhbət getmeyipse demeli bu mülahizənin de doğruluk anlamı yoktur. Ona göre buna da Niverna götürülür. Ve 6-4'e bakırıq. Deyir ki, Ateşka ibadet yeri kimi 1880-ci ile kadar var olup. 1880 diye burada yine hiç ne yoktur uşaqlar. Düzdür mü?
Yani bu ilde orada olmadığı için olabilir. Bakın size böyle bir şey diyeyim. Olabilir siz tarihi çok güzel bilirsiniz. Ve buradaki fikirlerden her hansı biri hakikatte olsun. Ama saglasna tekstu. Yani metinde bundan söhbət yani yoktu bu metinde. Atsustu bu edatı teksti. Yani metinde bu fikir keçmediyse biz bunun yerine kimin götüreceğiz? Aydın mı? Ve burada böyle bir netice çıktı ki bizim 6. sualda bütün mülahizelerimiz Niver'dadır. Bakırız 7. suala. 7. sualda böyle bir bize sual verir ki aşağıda вот ниже перечисленных вариантов aşağıda sadalanan variantlardan hansı относится к описанию храма Ateşgah? Ateşgah məbədinin təsviri de deyə bilərik ona aiddir. Baxaq görək, yəni ateşgaha məbədinə aiddir. Yəni bir variant hardasa burada mətndə ateşgah haqqında danışılan nəyəsə aiddir, amma qalanlara aid olmayacaq. Deməli, A variantına baxırıq. Yazılıb ki, Stena xrama pastroyena iz pisçanika, a krışa vıslana tonkimi kamennami plitami. Yəni, deyir ki, məbədin divarları, yəni nədən tikilib, krışası, damı nədəndir? Ümumiyyətlə, onun tikilişi barədə burada heç nədən danışılmadı. Yəni, A variantını çıxırıq. V-yə baxırıq. Deyir ki, 8-ci əsrin orada bu dil xidmət edirdi səsləri artırmağa, exanı kənarlaşdırırdı. Nəsə belə bir fikir verilib burada. Yəni bundan da söhbət getmədi mətndə. Heç ümumiyyətlə 8-ci əsr söhbəti də yoxdur burada. Baxın uşaqlar. Baxırıq C variantına. Burada deyir ki, məbəd, baxın, elə bu hissədir. Namestvichnıx, neugasimıx agni, qaryaşıq, Mistaq, yani düzdür, burada tam məbədin təsviri verilməyib, amma məbədə aid bir fikir verilib. Və bu S variantını neyirik? Yine baxın, yadımızda saxlayırıq, işarəliyirik və keçirik DNY-yə dəqiqləşdirmək üçün. Baxırıq D-yə. Deyir ki, məbədin daxili bitki ornamentli freskalarla çəkilmişdi. Döşəməsi isə plitələrlə örtülmüşdü. Bu da material gedir. Yəni bununla da söhbət getmədi mətndə. Deyini də çıxırıq. Baxırıq Y-yə. Burada da deyir ki, pajar, yəni yanğından sonra məbədi təzədən tikdilər. Düzdür, burada məsələn belə bir fikir var ki, bu ərəblər gələndən sonra təzədən Novoy Xrambıl Bastroyn, ama birincisi burada ateşten söhbət getmedi, yani pajardan söhbət getmedi ve burada mesela əlavə etdilər nelerse köhnə təzənin içinde qaldı beləylə. Bunlar da mətndə olmadığı üçün bu Y variantını da biz düz götürə bilmərik. Yani 7-ci sualda düzgün cevabımız olacaq C variantı. Baxırıq 8-ci suala. 8-də nə istəyir bizdən? Baxın, belə bir sualın da düşmə ehtimalı var. Ola da bilər, olmaya da bilər. Sualda deyir ki, hansı variant 3-cü abzasın dəqiq və qısa məzmununu bildirir? Bunun üçün neyniyə? Gəlin qayıdaq 3-cü abzasa və bir dəqiqləşdirək 3-cü abzasda söhbət nədən getdi? 3-cü abzasda söhbət getdi ki, o ərəblər gəldilər, Azərbaycanın ərazisində olan bütün bu tikililəri məhv etdilər, ateşgah da bura daxildir və yeni məbəd tikildi 18-ci əsrdə köhnənin yerində. Baxaq görək variantlarda bizə nə veriblər? A variantında burada deyir ki, 8-ci əsrdə ateşgah məbədi tikildi, hansı ki həmişə səyyahların və yazıçıların diqqətini cəlb edirdi. Əslində burada səyyahlarla və yazıçılar var, amma o 4-cü abzasdadır. Yəni bu variantı götürmürük. B variantında deyir ki, ateşgah məbədi
Müqəddəs sayılırdı ve ona ibadet etmek için insanlar gelirdi. Düzdür, burada yazılıb ki, o işler Rengi'den sonra 8. əsrdə məbəd dikildi. Ama bu hissə 3. abzasda olmadığı için biz V variantını da götürmürük. S'ye bakırıq. Burada deyir ki, Ərəb işğalçıları, ha, işğalçı olacak bu. Ərəb işğalçıları ateşkəh məbədini məhv etdilər. Bundan sonra burada böyle bir cümle var. İnsanlar ta ki o bərpa olunana kadar oraya gitmediler. Yani böyle bir fikirde bizde üçüncü abzasta yok idi. Baxırıq D variantına. Baxın burada deyir ki Ərəb işğalçıları bütün bu Azərbaycan ərazisinde olan elə bilin ki baxın hemen o abzasın bir balaca değişilmiş formasıdır. D'ni burada işare edirəm. Deyini işarəliyə bilmirəm. İşarəliyə deyin uşaqlar. Deməli, ama yine de bir yeyə de baxaq. Yeyə de ne deyir? После того, как арабские завоеватели уничтожили находящиеся на территории Азербайджана все культовые сооружения, люди сразу же восстановили храм Ateşkəh. Deyir ki, Ərəb işğalçıları ne zaman ki Azerbaycan'daki bütün bu tikilileri dağıttılar. İnsanlar hemen ateşkah məbədini bərpa etdilər. Bu da üçüncü abzasda bu formada keçmədiyi üçün biz 8. sualda D variantını götürürük. Baxırıq 9. suala. 9. sualda bizden ne istiyor? Deyir ki, определите значение выделенного в тексте слова вечный. Вечный, baxın buradadır. Вечный ne deməkdir? Əbədi deməkdir. Və baxaq görə burada düzgün cavabımız ne olacaq? A variantında yazılıb ki, sonsuz, yəni uzun əsrlər qorunub saxlanan və var olmağı, belə deyək, yəni bir istəyişi, yəni davamlı olaraq var olan. Baxın, əslində elə düzgün cavab budur. Amma yenə də bir o birilərinə yoxlayaq, baxaq, əmin olaq, ondan sonra A variantını əminliklə götürək. B-də, daha doğrusu bu V variantında deyir ki, Əbizətini mütləq, neprimiyyəni, biz üslovunu, sözsüz, nəsə bu əbədiliklə əlaqəsi yoxdur. Seydə deyir ki, bir-birinin ardıca gələn hadisələr, günlər, yəni bu da əbədi deyil. D-də deyir ki, öz hislərində davamlı, öz hislərində, bağlılıqlarında, fikirlərində, yəni fikrini dəyişməyəndə davamlı öz fikirlərinin üstündə duran. Yəni D-də постоянно своих чувствах, привязанностях, убеждениях. Hardasa mənası bunu gəlib verir. Y variantında da deyir ki, müxtəlif obrazlar, представляющих воображение, сменяющих друг друга, bir-birini, elə bilin ki, təsəvvürdə bir-birini əvəz edən. Yəni, bu da əbədiylə əlaqəsi yoxdur. Yəni, burada düzgün cavabımız nə olacaq? A variantı olacaq. 10-cu suala bakalım. 10-cu sualda, bakın bayağı dinlemede de böyle bir sualımız var idi. Na какие вопросы можно найти ответ в тексте? Hansı suallara metinde cevap tapmak olar? Gelin bakalım. Где расположен храм Ateşkəh? Bu var idi Abşeron'da, Suraxanı'da, lap başlayanda bize bunu verir. Расположен примерно в 20 километрах от Баку. Deməli, birinci sualın cavabı mətndə var. Bunu götürəcəyik. Sonra, ikide deyir ki, какие надписи имеются на кельях? Yəni, келья elə bilin ki, hücrədir. Hücrələrin üzərində hansı надпис, yazılar var? Ümumiyyətlə, bu haqda mətndə danışılmadığı üçün bu sualın da cavabı mətndə yoxdur. Üçüncü sual, что возвышается в центре дворца? Yoxdur. Mətndə bu haqda danışılmadı. Ümumiyyətlə, yəni, təsvir kimi orada elə bir şey verilmiyor. Dörtte deyir ki, когда был построен новый храм, bunun bizə verilmişti. Ne vaxt dikildi? 18. veki na месте старого. Düzdür. Tam il verilməsə də, ama 18. əsr burada vurgulandığı üçün biz bunu düzgün cevap kimi götürə bilərik. Yəni cevabı tapa bilirik orada. Ve beşinci de deyir ki, почему огни поклонники покинули храм? Bu haqda da mətində danışılmadığı üçün bunun da cavabını biz mətində tapa bilmirik. Düz doğru da deyə bilərsiniz ki, ay yandırdılar, neynədilər? İhtimal başqa şeydi.
Ama mətndə keçmirsə, biz bu sualın cevabını orada tapa bilmiriksə, biz bunu götürmeyeceğiz. Deməli, düzgün cevabımız burada olacaq. 1-4. Baxın uşaqlar, bayaq da dedim. Əgər siz burada 1-4'ü götürüb, bu 3 cevabdan da hər hansı birini götürsəniz, bu səhv sayılacaq. Mütləq qaydada hansılardırsa onları götürmək lazımdır. Deməli, düzgün cevabımız olacaq 1-4. Gəlin bir daha cevabları sizə deyim. 6-cı sualda hamısı Niverna'dır. 7-ci sualda cevabımız S idi. 8-ci sualda düzgün cevabımız D idi. 9-cu sualda düzgün cevabımız A'dır. 10-cu sualda da düzgün cevaplar 1 ve 4'tür. İndi gəlin ikinci mətnə baxaq. İkinci mətndə biz də 11-ci, 15-ci sualları əhatə edəcəyik. Baxaq görək mətndə nədən söhbət gedir. В семье бухгалтера из Воронежа Феоктистова было два сына. Младшему сыну Косте Феоктистову было 10 лет, когда он прочитал книгу Циолковского «Межпланетные путешествия» и обвинил человечество в научной нелюбознательности. Ничем другим он не мог объяснить, что идеи Циолковского до сих пор не осуществили. Эту задачу он скромно возложил на себя. Temel bu abzasta söhbet gelir ki, Voronir'den olan bir mühasib ailesi olan deməli, mühasib olan Feoktistov'un iki oğlu var idi. Küçük oğlu Kostya Feoktistov'un 10 yaşı olanda o Tsiolkovski'nin Planetler Arası Seyahatler kitabını okudu ve bütün insanlığı ilmi belə deyək de lübaznatimiz çok bilmiştir, çok bilmişliktir, dünya görüşü geniş olmaqdır. Ama nilübaznatimli bu uca onun tam əksidir. Yani bütün insanlığı günahlandırdı ki, yani onlar çok belə dar düşünceye malikdiler. Yani niye buna indiye kadar hayata keçirmeyiblər bunu? Hele o biri cümlede de o gelir ki, yani o bunu yani Salkovski'nin ideyalarının indiyene kadar hayata geçirilmediğini başka cür izah edebilmirdi. Ve akıncı cümlede de deyir ki, bu meseleni o deyir çok böyle tevazukarlıkla öz üzerine götürdü. Феоктистов не был вундеркиндом, но в третьем классе он рассчитал годы предстоящей учебы и сказал, что полетит на Луну в 1964 году. Феоктистов bir вундеркинд değildi, ama 3. sınıfta o gelecek belə deyək, təhsil illərini hesablayarak dedi ki, 1964-cü ildə Ay'a uçacağım. 3. abzasda, baxın uşaqlar, burada nöqtələr var. Bu demektir ki, sualların her hansı birinde bu nöqtelerin yerine cümle koymak isteneceği bizde. Bakın o da ile 13. sualdır. Burada mesela hele isteseniz yok sonra bakarak. Demek bakak metne Vayna unisla mnogih malçikov, katori miçtali o Lunya. Yani burada demek birinci cümlede nesel muharbeten gideceği söhbet. Yani ki burada ile bizde Y variantı olacak. Çünkü eğer muharebeden danışırıqsa burada olacak bu yün yetişici sosur bir vagodan açılası layına. Yani 1941. yıl yılında muharebe başladı ve muharebe ay hakkında hayal kuran çok sayılı oğlanı yani Unisla bu o anlamdadır ki onlar hemen bu muharebede helak oldular. Skorye pagib istarşi brat Kostya. Tezlikle deyir, Kostya'nın büyük kardeşi de müharibada helak oldu. Letom 42-го года Kostya, on takda uçился v школе, bежал na front. Na fronte on был разведчиком. 42-ci ilin yayında Kostya burada deyir ki, müharibaya front, bunun elə bilin ki, vayna sözünün biraz sinonim formasıdır. Yani müharibaya kaçtı. Mötərizənin içinde yazılan ise o zaman o məktəbde oxuyordu. Müharibədə o razviyetçi keşfiyatçıydı. Несколько раз разведчик Феоктистов переходил линию фронта. В пятый раз Косте, которому исполнилось тогда 16 лет, получил тяжелое ранение. После выздоровления начались годы учебы. Bir neçə dəfə kəşfiyyatçı Feoktistov bu cəbhə xəttini düşmənlər tərəfə keçir. Beşinci dəfə Kostya, o zaman onun 16 yaşı olmuştu.
keçende, yani bu cephe hattını ağır bir ağır yaralandı. Sağlandıktan sonra təhsil illəri başladı. Yəni yarası elə olub ki, sonra artıq müharibəyə yəqin ki, gedə bilməyib. Фиактисту, студент Бауманского института. Удивительно много работал студент фиактисту. Мечта о космосе стали вполне реальной целью. И фиактисту упорно шел к этой цели. Он отдавал товарищам свои билеты в театр или в кино. Он научился отказывать себе во всем, что могло задержать его в пути. Деməli, Vədir budur, Fiaktistov, Bauman İnstitutunun tələbəsidir. Fiaktistov deyir ki, tələbə Fiaktistov, udivisinə mnoqo rabotal, burada həddindən çox işləyirdi mənasındadır. Təəccüb doğuracaq dərəcədə çox işləyirdi. Kosmos haqqındakı xəyallar bir artıq real bir məqsədə çevrildi və Fiaktistov inadla bu məqsədə doğru gedirdi. Boruna inadla. O yoldaşlarına öz teatra veyahut kinoya olan biletlerini verirdi. Yani özü getmirdi. Ve o özüne her şeyden imtina etmeye alıştırdı. Yani o yolunu onun kesecek olan her şeyden. Yani öz maksadına doğru gitmeye devam etti. Уже после полета в космос собак белки и стрелки стало ясно, что в космос Космос может лететь человек. Тогда Феоктистов предложил свою кандидатуру для первого полета корабля с человеком на борту. Его предложение не приняли. Artıq deyir, kosmosa Belka ve Strelka itleri uçağından sonra aydın oldu ki, kosmosa artık insan uçabilir. O zaman Feoktistov öz namizədliyini, yani buradaki karabül uşaqlar çaşdırmasın sizi, təyyarəyə de karabül deyirlər, vazduşni karabül gelir. Ve ilk uçuş üçün insanla olan ilk uçuş üçün öz namizədliyini təklif etdi, ama onun təklifini qəbul etmədilər, ne primili. Он сам прекрасно понимал, что первый космический полет должен совершить человек с идеальным здоровьем и большим летным опытом. Этими качествами обладал Юрий Гагарин, ими не обладал Константин Феоктистов. O da çok güzel başa düşürdü ki, kosmik uçuşu ilk yani ideal sağlamlığa ve çok uçuş tecrübesine malik olan bir insan etmelidir. Bu hususiyetlere Yuri Gagarin sahibiydi. Ama Konstantin Fiaktistov sahip değildi. Yani onun sağlamlığı o kadar da ideal değildi. On отступил. Отступил, чтобы вернуться к этому разговору через 3 года. 19 октября 1964 года на орбиту спутника Земли вывели космический корабль «Восход», одним из членов которого был научный сотрудник, космонавт Феоктистов. Он geri çekildi. Отступить geri çekilmektir. Geri çekildi ki bu söhbete 3 yıl sonra kayıtsın. 1964. yıl 12 Oktyabr tarihinde hemen bu Zimli belə deyək de, orbitine, yerin Sputnik'in orbitine yeni bir kosmik cəmi Vasxod adlı vıveli, yani çıxardılar ve bu kosmonavtlar içinde de onlardan biri, üzvlərindən biri Elmi Satrudnik Feoktistov idi. Первое научное исследование в космосе, которое провел во время своего полета ученый-космонавт Феоктистов были началом будущих научных работ в космическом пространстве. Человек открыл дверь в космос, говорил Феоктистов, и он войдет в нее снова и снова для серьезных и длительных исследований. İlk deməli, kosmosdakı elmi araşdırmalarını hansıları ki öz uçuşu zamanı alim kosmonavt Feoktistov keçirdi. Gələcək elmi belə deyək, kosmik fəzadakı elmi işlerin başlangıcı idi. İnsan kosmosun kapısını, kosmosa kapı açtı, Feoktistov deyirdi. Ve o oraya yeniden ve yeniden daha ciddi ve uzun araştırmalar için dahil olacak. Научные исследования в космосе теперь привычная работа многих ученых. Начало этой работе положил ученый-космонавт Константин Феоктистов. Demek ki, kosmosdaki elmi araştırmalar indi, yani birçok alim için
adi bir iştir. Ama hemen bu işin başlangıcını alim kısmına Konstantin Feoktistov koyup. Bu bizim ikinci metnimizdi. Gelin suallarla tanış olalım. Birinci ve 11. suala. Burada da gördüğünüz gibi dört mülahize var. Eğer yine diyelim dördüne de düzgün cevap verirseniz bu mülahizelerin, bu size bir bal verecek. Üçüne düzgün cevap verirseniz 0,5 bal verecek. 11 bir de diyor ki после окончания школы Феоктистов сразу же пошел на фронт. Ama burada metinde ne denir bize? Bakın bu mütercenin içinde verdi ki on takdir uçuyorsa şkole. Yani mektebde okuyor okuyor gidip bitirip gitmiyor. Demek burada niye verin olacak? 11-2'de diyor ki Feoktistov'un atası elmişçiydi ama atası buhalteriydi. Bu da niye verin olacak? 11-3'te diyor ki tez tez kinoya tiyatra gelirdi. Ama bize burada değilir ki o neyinir de öz biletlerini verirdi yoldaşlarına. Yani özü gitmirdi. Yani bu da niye verin olacak? 3 tane niye verinimiz oldu. 11-4'te o ağır yaralandı. Ne vakit ki 5. defa cephe hattını keçirdi. O metnimizde var. Piotr Raz 16 yaş olanda. Polçil Tirol'a rengini. Ne vakit oldu? Yani burada diyor ki tez tez geçirdi. Beşinci defa geçen de aldı. Düzdü burada biraz cümle natamam verilip ama bu o anlama gelir ki beşinci defa hemen bu cephe hattını geçen de yaralandı. Yani bunu ne götürürük? Bir yerine götürürük. Yani burada üç tane niye bir yerine olacak? Bir tane bir yerine olacak. Bakalım 12. Почему Феоктистов не стал первым человеком, летающим в космос? Niye? Çünkü onun sağlamlığı o kadar da ideal değildi ve onun uçuş tecrübesi az idi. Bakın bu da C variantındadır. Eğer hatırlıyorsunuzsa o bakın bu hissedeydi. Yani o bir bilirdi ki böyle diyek de o cümleni artık buradaki fikirden çıkarırız o variantı. Ve cevabımız burada ne olacak uşaklar? C variantı. Düzgün cevap burada C'di. 13'e bakırıq. 13'te 3. abzasta hansı cümle durmalıdır? Onu artık metni okuyan da size gösterdim. Çünkü başka variantın orada olmağı gayrimümkündür. Çünkü dalıcan verir ki vayna birçok insan uşağların hayatını apardı. Demek 13'te düzgün cevabımız iyi variantı olacak. Bakırız şimdi sizinle 14. suala. Дополните предложение, yani cümleni tamamlayın. Первые научные исследования, проведенные ученым. Bakalım göre burada şimdi bu hissenin harda verebilirik. Bakın, первые научные исследования в космос, которые провел во время своего полета, были началом будущих научных работ в космическом пространстве. Bak, o ise burada da gelin göre buna uygun cevap ne olabilir? Ve burada da görürsünüz V variantında ne verilip? Stali началом будущих научных работ в космосе. Demeli 14. sualda da düzgün cevabımız ne olacak? V variantı olacak. Bakırız 15'e. Burada bile bir bize sual verilip ki burada sadalanan bu fikirlerden utverdiğin fikir demektir. Metne göre hansılar düzgündür? Bir. Birinciye bakarak Feoktistov получил ранение, когда ему было 16 лет. Değerli bu doğrudur. Çünkü 16 yaşında yaralandı. İkinci de здесь мечтал заняться ракетостроением. Yani bu hakta metinde danışılmadı. Yani verilmedi ki bununla meşgul olmak isteyelim. Üçte защитил дипломный проект по теме воздушно-реактивного двигателя с осевым компрессором. Bu hakta da yani diplomlu proyekt ne üzere müdafiye elədi, ne elədi. O hakta da metinde danışılmadığı için. Çünkü patekstu verilib bize. Metne göre götürməliyik. Dörtte, когда ему было 10 лет, он объединил человечество научной нелюбознательности. O da bakın buradadır. Demek bu fikir metinde seslenir. Biz bunu düzgün cevap kimin götürürüğü dördü. Ve beşinci de uçası o razı rabot kipir başkustuna sputnika zimli. Yine de olabilir ki doğrudan da bu iştirak eləsin ilk yerin pekinin, süni pekinin hazırlanmasında
Amma mətndə bu haqda danışılmadığı üçün biz bunu götürmürük. Deməli, burada da düzgün cavabımız olacaq 1 və 4. Gəlin bir daha bu cavabları sizə xatırladım uşaqlar. Deməli, 11-dən bizdə 11-1 ve 11-2 ve 11-3 ve 11-4 A olacak. 12'de düzgün cevabımız S olacak. 13'te düzgün cevabımız Y olacak. 14'te düzgün cevabımız V olacak. 15'te de düzgün cevabımız 1 ve 4 olacak. Bu bizim ikinci okuyup anlama metnimiz. Gelin indi sizinle gramatik suallara ait olan 5 tane sualımıza bakalım. Burada uşaqlar biz mövzu sınav imtihanı olduğu üçün mövzu olarak da hele ki tam olarak leksikoloji bölümünü geçtiğimiz üçün sualların beşi de leksikolojiyle alakalıdır. Yani bu mövzuyla alakalıdır. 16. sualda bizden sinonim olan variant isteyir. Gelin bakalım. Agromny büyük demektir. Vysoki hündür demektir. Bunlar sinonim değiller. Bizvolny iradesiz demektir. Bezvredny ziyansız demektir. Bunlar da sinonim değiller. Честный düzgün insandır, namuslu belə de deyə bilərik. Çutki həssas demektir. Bunlar da sinonim değiller. Вкусный dadlı demektir. Сладкий şirin demektir. Bunlar da sinonim değiller. Y variantında широкий enli geniş demektir. Просторный bu da belə deyək enlilik anlamında işlenir, genişlik anlamında işlenir. Ona göre düzgün cevap kimi biz burada neye götüreceğiz uşaqlar? Y variantını götüreceğiz. Yani 16'da düzgün cevabımız olacak Y variantı. Bakırıq 17'ye. Burada da bize her variantta bir söz verilir ve bu sözlerin neyini istiyor bizden? Düzgün olmayan, yani hansının izahı düzgün verilmeyip. A variantında yazılıb ki, statuyanın açıqlaması nədir? İzobrajenie çeloveka ili животного na skalah. Əslində statuya insanın təsviridir. Amma burada yazılıb na skalah. Na skalah nə deməkdir? Qayalarda. Amma statuya, yəni bu, belə deyək də, pamyatnik kimi bir şeydir, hardasa. Abide kimi bir şeydir. Yani bu imina gayalarda bunu eləmirlər. Yani elə bunun açıklaması bize yanlış verilib. Baxaq o birilere yine deyirəm dəqiqləşdirək. V'de ekspedisiya poyska grupu lica spesialnym zadaniyem. Bunun açıklaması düzdür. Ekspedisiya yani bir grup insanın xüsusi bir tapşırıqla harasa gönderilmesidir. S'deki progres inkişaf demektir. Движение вперед, улучшение в процессе развития. Bunun da açıklaması düzgün. D'de легенда, легенда efsane demektir. Her hansı bir tarixi hadise hakkında poetik bir bize çatdırılmadır predanie. Y variantında da ornament. Ornament naxış demektir. Yani bu hamınız yəqin ki bilirsiniz de milli ornamentlər var. Geometrik figurlara bənzəyirlər. Burada heyvani elementlər de olur, bitkili elementlər de olur. Yani bunun da açıqlaması düzdür. Deməli 17'de düzgün cevabımız ne olacak? A variantı. Baxırıq 18 uşaqlar. Burada da bizden hansı sözler antonim değiller. Antonim olmayanlar istəyir. Baxaq A variantına. Milky kolodets. Aslında burada biz bakmalıyız bilirsiniz ne ya? Yanındaki sözü çoğu bakmıyor. Farklı yazılan sözler. Mesela milky dayazdır, glubuki derindir. Bunlar birbirinin antonimidir. Ve de slabı zayıftır, silmi güçlüdür. Bunlar birbirinin antonimidir. Aktivni aktivdir, pasivni. Bunu biz de böyle deyirik. Yani antonimdiler. Umni ağıllıdır, glubi ağılsızdır. Bunlar da antonimdir. Y variantında spokojno ile tihi bunlar antonim değiller. İkisi de sakitlik anlamındadır. Yani düzgün cevabımız burada Y olacak. Bizden de antonim olmayan istiyordu. Bakırıq 19'a. 19'da uşaqlar primo značenie yani buradaki cümlelerden hansında bakın bu vurgulanan söz hakiki manada işlenip. A variantında deyir ki, ekoloji problemler bu müasirliğin yaralı yeridir. Bizde böyle tercüme olunur. Rus dilinde balnoy vapros. Balnoy aslında hasta demektir. Ama
Bu cümlede biz onu hasta kimi tercüme etmeliyiz. Yani yaralı ben aslında tercüme olunur. Müeyyen şeyler var ki uşağlar. Biz onları harfi tercüme etsek, siz her dilin öz incelikleri var. Burada harfi tercüme olsa cümlemiz ümumiyetle mantıksız, manasız bir şey alınır. Biri diyek de balonun hastadır. Yanında hakikaten insan olsa ne olsa bu doğrudan da hakkı mani olur. Ama böyle de Balnur Vatmos bu mecazi manadadır. Pirinos nezden şeyini. Yani düzgün cevabımız bu değil. Vayda deyir ki, İzcizni uşol talantlı bir kompozitor. Burada uşol, aslında eğer bize hareket fiilleri verirse, prişol, uşol, pıdaşol, ne bileyim, prişol, burada mutlak hareketle alakalı bir forma olmalıdır ki biz bunu hakiki manada götürelim. Buradaki mana izrizni uşul talantlı bir kompozitor yani rahmete gitti, ömrü bitti manasında da hayattan çıktı gitti artık yoktur. Bu da mecazi anlamdadır. S variantında diyor ki это человек был живой легендой своей эпохи. Yani bu insan öz dövrünün canlı efsanesi idi. Burada da yani canlı efsane diyende bu da mecazi anlamdadır. Yani bunu da götürmelik. D de diyor ki твоя подруга слишком высокого мнения о себе. Высокий ne demektir? Hündür. Burada da mecazi anlamdadır. Çünkü diyor ki senin refiken özü hakkında çok yüksek fikre maliktir. Yani burada yükseliği biz boy olarak görmedik, hündürlük olarak görmediğimiz için bunu mecazi manada götürdük. Yedidir ki vatım gadu bula için halodnaya zima. Yani zima kıştır. Halodnaya soğuk bir kış idi. Bu il kış yaman soğuk oldu bilinmek. Ve bu hakiki manada işlenir. Çünkü kışın soğukluğunu biz hissedebiliriz. Demek 19'da da düzgün cevabımız ne olacak? Y variantı olacak. Bakırıq 20. suala. Burada da paronimlerle əlaqəli bize bir sual verilib. Ümumiyyətlə paronimlər nədir uşaqlar? Paronimlər bir-birinə bənzəyən tələffüz olaraq, bəzən tərcümə olaraq da çox oxşar bir sözlərdir. Amma əslində mənaları fərqlidir və işlənmə sözləri də demək olar ki, fərqli olur. Düzdür, bəzi paronimlər var ki, eyni bir söz hər ikisindən de işlənə bilər, başqa-başqa mənalar olaraq. Amma bu həmişə olmur. Bize burada fikir verirseniz mütərzənin içinde hemen bu paronimleri cüt olarak veriblər. Bunlar birbirinin paralarıdır. Ve hansı ki bakın görsüz fərqli yazılıb. Burada da biraz qara da yazmışam ki daha rahat görəsiniz. Ve bu fərqli yazılan sözü biz bu birləşməyə qoyuruq ve yoxluyuruq. Eğer bu paronimle bu söz uzlaşırsa, bak burada gelen söz, demeli bu düzdür. Uzlaşmırsa deməli bu səhvdir. Burada da bizden aşıbqa istəyir. Deməli uzlaşmayanı götürəcəyik. Mən burada kitabımızda bu paronimləri açmışam sizin üçün. Düzdür, burada indi bizdə 5 dənə variantdır. Onun biri ya ikisi yoxdur deyəsən. Qanlar var. Ama onları da izah edeceğim size. Birinci bu skrıtına skrıtmaya bakırız. Bakın uşaqlar bizim kitabımızda ben bunu bu formada vermişim. Görürsünüz her ikisi var burada. Burada Azerbaycan dilinde bir balaca tercümesini vermişim. Burada Rus dilinde açıklamasını vermişim. Yani ne anlama gelir? Yani skrıtni bu deyir ki öz fikirlerini, hislerini, yani etmek istediğimi hiç kimle bölüşmür. Bakın burada bu özüne kapanık yani bölüşmeyi sevmeyen bir insan anlamında ve burada da mütləq qaydada bu belə deyək canlı bir şəxs olur. Düz xarakterini de götürə bilərik, o da insana aiddir. Yazılışına da fikir verirsiniz. Burada bir N hərfi, elə bilin ki burada yoxdur, burada var. Skrıt ne deməli budur? Skrıt isə gizlidir. Yəni gözə çarpmır. Tam olaraq biz bunu görə bilmirik. Ve bu da ben size biraz böyle daha doğru dilde başa salım. Bu daha çok cansız isimlerle uzlaşır. Ama mesela buradaki sözlere fikir verin. Skrıtı nam yok. Nam yok bir imadır. Vrajda gizliden kimi nasıl düşmençilik edirsiniz. Nabrudiyeyi gizliden kimi ise müşahede edirsiniz.
Скрытая сила, yani gizli güce maliktir. Vesaire vesaire. Yani скрытый sözü, bakın dediğim kimi, hardası bizde olacak. Cansız bak böyle sözlerle. Скрытный ise esasen canlı insanlarla. Ve burada da bizde karakter sözü var. Böyle burada da gördüğünüz gibi karakter neyle uzlaşıp skrıtlıyla. Ama burada bize farklı yazılan skrıtlıydı. Böyle aşıkka adı. Ama bayağı dediğim kimi o birlere de birbirine inmeye bakalım. Burada da iki tane paronim verilip bize iskusne ve iskustvinni. Bakın iskusne mahir bacarıklı demektir. Öz işini yakışı bilen. İskustvinli ise tabii olmayan. Yani süni. Ve şok da ipeydir. Yani burada da şok sözü lazım. Fikir verin. Şok demeli ne olacak? Süni. Düzü tabii de olabilir ama süni de olduğu için biz burada bunun düz olduğunu görürük. Gelin ise var yani. Nazar azizdir. Bu bizde kitapta bu paronim yoktur ama ben de onu size izah edeceğim. Bunların her ikisinin tercümesi yolucu, keçici demektir. Ama fərqləri var uşaqlar. Zarazni yolucu xəstəliyidir. Məsələn, hal-hazırda qripdir. Kiməsə belə deyək, damcı yoluyla, hava yoluyla nəsə də keçən bir xəstəlik varsa, bax burada da görürsünüz, elə balizin yazılıb. Birincisi zarazni balizin, yəni yolucu bir xəstəlik keçirmək. Və düzgündə verilib. Zarazisinli ise bu bilirsiniz ne anlamda olur. Mesela zarazisinli sinik olabilir. Bu ne anlamda işlenir? Kimse mesela gülür. Bilmirsiniz neye gülür. Onun o gülüşü size o kadar təsir edir ki siz de hiç bilmeden başlayırsınız gülmeye. Bu da zarazisinli sinik. Yani zarazisinli xəstəliklə əlaqəli deyil. Sadece olarak kimse nesə edir ve siz de mexaniki onun etdiyini başlayırsınız tekrar etmeye. Ediyoruz zarazitimini. Bakırıq D'ye, kosne kosne. Aslında bu kosne sözü bizden bir diye kitabda var. Sadece olarak o biraz başka sözlendir. Kristin oynandır. Ve birinci kosne sözünü size izah edelim. Kosney uşaqlar, bakın burada Kosney var. Bunun bir paronimi de Kristinoy'dur. Bunların ikisini de verebilirler. Mesela Kosney sümüğe ait olan skeletin esas bir hissesi, sümükten ibaret olan ve sözlere fikir verin. Burada mazul olabilir, tkanyolu, hastalıklar da olabilir, tuberküloz olabilir, balijin olabilir. İndi bize orada kristinoy verilmediği için bunu desem biraz beyniniz yanmasın, karışmasın. Yani böyle bir formada bize verilebilir. Kristinoy ise sümükten hazırlanan herhangi bir eşyadır. Ama bize testte boyunan kosne sözü verirler. Kosne ise etalet, sükunet demektir. Yani ümumiyyətlə hiç bunun paronimi de değil. Sadece bir bağcı üçüncü kimi götürülebilir de belə deyim. Çünkü bazı üçlü paronimler var, bazen ikili paronimler var. Tuberküloz da gördüğünüz gibi bizde de burada tuberküloz da verildiği için olur kosne tuberküloz. Yani bu da düzgün cevaptır. Daha doğrusu düzgün verilip bizde aşıp gösterildi. Y'ye bakırıq, effektivne, bu ne demektir uşaqlar? Effektivne, keyfiyyətli, səmərəli. Yəni bunun nəticəsi var. Nəticəsi yaxşı çıxır. Nəsə bir nəticə əldə edirik. Və bu belə deyək, reklam ola bilər. Yəni bir effektivli reklam oldu. Biz bunun sayəsində bir nəticə əldə etdik. Əmək ola bilər. Yəni bu effektivli budur. Effektli isə öz görüntüsü ilə, hərəkəti ilə təsir edir, məftun edir kimisə özünə. Ve burada da sözlere fikir verirsiniz. Zril işi var. Asfişini, ışıklandırma vesaire. Zril işi de gösteri demektir. Ve burada da miara sözü var. Miara ölçü götürmektir. Burada demeli effektivli, semereli, keyfiyetli bir ölçü götürmek. Ve bu sözde boyunan uzlaştığı için bu da düzdür. Burada da aşıpka yoktur. Bizden de aşıpka istedikleri için
Baxın, bayaqdan işarələdiyimiz A variantı burada skrытный xarakter olmalı idi, amma bizə onu skrытный ilə uzlaşmasını veriblər. Deməli, burada da düzgün cavabımız A olacaq. Bir daha bu 16'dan olan cavabları sizə təkrarlayıram. 16'da cavabımız Y olacaq. 17'de cevabımız A olacak. 18'de cevabımız Y olacak. 19'da düzgün cevabımız Y olacak. 20'de de düzgün cevabımız A olacak. Bu bizim mövzu sınav 1'in sualları ve düzgün cevaplarıydı. Hamınıza bol şans, uğur arzu edirəm. Növbəti sınavlarda görüşmek ümidiyle. Sağ olun. Allah'a emanında kalın.